Astigmatizm gözümüzün ön sertinde yerleşen boynuz gişanın sertinin nahamar, kələkötür olmasıdır. Yəni burada astigmatizm zamanı müəyyən əyriliklər yaranır ki, bizim normal şəkildə yaxşı görməmizi əngəlləyir. Məhz bu səbəbdən də astigmatizm zamanı bizim həm yaxın görməmiz, həm uzaq görməmiz pozulur və əşyaları daha kölgəli şəkildə görürük. Astigmatizm genetik meyilliyi olan insanlarda daha çox meydana çıxır. Ona görə də onun yaranma səbəbləri içərisində irsi meyillik ən başlıca faktordur. Astigmatizmin əlamətlərinə aiddir bulanıq görmə. Həm yaxını, həm uzaq məsafəni bulanıq görmədən söhbət gedir burada. Eyni zamanda baş ağrıları, gözlərdə yorğunluq, diskomfort hissiyatı, işığa baxanda işıqların yayılması kimi əlamətlər aiddir. Astigmatizm zamanı keratometr, refraktometr kimi cihazlardan istifadə olunur və buynuz qişanın, yəni gözümüzün ən üstündə yerləşən şəffaf, parlaq bir qişanın ölçümləri alınır və buna əsasən astigmatizm diaqnozu qoyulur. Astigmatizmin müalicəsində 18 yaşa qədər linza və eynəklər təyin olunur. 18 yaşdan yuxarı şəxslərdə isə ekzamer lazer cərrahiyyəsi sayəsində astigmatizm tam olaraq aradan qaldırılır.